Bakı şəhərində bu əyani tədris həftədə 2 dəfə təşkil olunacaq. Qalan dərsləri mütləqi şərt kimi distant təhsilindən əvəz eləyəcək. Təbii ki, sevindirici haldır ki, şagirdlər nəhayət ki, məktəbə qovuşdu. Biz pedagoglar üçün göz təması çox böyük bir amildir və şagirdlərin öz kollektivində, öz məktəblərində, öz parta arxasında öyrəşilmiş mühitdə dərs keçmək çox vacib bir şərtdir. Elə etmək lazımdır ki, tam gücü ilə məktəb, yəni 5 günün 5-ində də fəaliyyətini bərpa etsin. Bunu davam etdirmək üçün təbii ki, bu lazım olan qaydalara da riayət etməliyik. Ev şəraitində daha çətindir başa düşmək, amma əyani formada məktəblərin açılmasında hər bir şagird kimi mən də sevindim. Eyni zamanda sinif yoldaşlarımla birlikdə olmaq, müəllimlərimlə birlikdə olmaq məni motivə edir, daha yaxşı başa düşürəm dərs. Onlayn şərait məktəb şəraitindən daha yorucu idi. Həm zehni cəhətdən, həm də fiziki cəhətdən. Bu səbəbdən də məktəb dərslərini tərcih edirdim. Hər ikisində də müəllimlərimiz bizə elm öyrədirlər, bəli düzdür, amma sadəcə olaraq əyani dərslər daha yaxşıdır. Çünki distant dərsdə daha çox problemlər yarana bilər, internet problemi. Amma əyani dərsdə biz sinif yoldaşlarımızı və müəllimlərimizi görürük və daha artıq elm öyrənirik. Burada müəllimi daha yaxşı görürsən, müəllimə sual cavab eləyə bilirsən, həm də biraz da vaxt çox olur. Hər zaman qoşulurdum, fəal iştirak edirdim. Amma yəni əyani dərslər daha məncə rahatdır. Sinif yoldaşlarımla, dostlarımla, yəni şagirdlərimlə, müəllimlərlə ünsiyyətdə, canlı ünsiyyətdə oluram və mənim fikrimcə bu yəni daha yaxşıdır. Mən müəllimlərimi, şagirdləri görüb daha çox sevinirəm. Daha çox dərs oxumağa çalışırıq ki, biz bilik öyrənək.